Yes, thank you. The whole thing you have to... Ben nattım bile sen çek. Sen. Kaydırılıyor da var. Kaydırılıyor da var. Halim. Altın bir şey buldu. Bir yapacağız. Bizi verir mi? Altın bir şey buldu. Sen şimdi. Oğlum tahta gir. Ha? Tahta gir. Salam dostlar, hoş gördük hər birinizi. Bugün Pavlova tortu hazırlayırıq. Bunun üçün bizə lazımdır 4 ədəd yumurta, 1 börək qaşığı daxmal, yəni nişasta, 1 çay qaşığı sirkə, 250 qram pudra şəkəri, 1 gündə yumurtanı ağımız tarzını ayırırıq. Amma bacardıqca sarı çini dökülməsin. Sirke olmasa limon şişesiyle de öğrenmek olur. Tam ara saklaşana kadar görürsünüz düşmür. Qatılaşdıqda şəkəri az-az əlavə edin. Thank you.
karıştırırız. Yağlı kağıdın üzerinde daire geçmiş için, yanı düz çıkmak için. Bacağı kırk. Ortasını çökeyiririk. Dərəcəli, 150 dərəcəli sobada, o baxır sobaya, çox sərin bir sobada qızarmamaq şərti ilə qurumalıdır. Dostlar, yumurtanın sarısı qalır. Saat 8-dir dostlar, 8-də işləyibdir. Gecəni sanır işləyib deyə. Dedim o kalkana kimi. Biraz şişiriyat hazırlayayım. Bu şişiriyatı yaman çok sevendir. Bulku edirəm. Sadece bulkudur. Pavlova tortundan kalan yumurtanın sarısını. Bir stekan süt. Bir stekan isti su. Bir stekan duruya, bir stekan şeker. Paket maya. Ocaqdadır. O quruyana kimi qurumalıdır tam. Bu xəmirimizi qataq. Bu xəmirimiz acıyana kimi, özünə gələnə kimi Pavlovanın ikinci hissəsini hazırlayaq. Thank you.
Pavlova'nın ikinci porsiyonu hazırlayacağım. Buyurun. Yine dövüldü tüm ağırlıkları. Kaymak kremi hazırlıyoruz. Yarım litre kaymak. Thank you.
Sen beni verelim, içerler olmasın. Thank you.
Tez ulaqdan açdı. Biz çay içdi. Simavar dəmli səsə simavar içirik.
herkese sabahı hayır olsun değerli izleyiciler. Ben gece kapıyla arkasını vurduk duranlara. Bir de bu kafeyi gözlemleyin yerinde, meyveyi gözlemleyin yerinde, meyve arası. Şu anda bu hissesini vurduk. Ümrem pis yakışı, bir tane vurdum. Kafenin aralarında böyle deyip de biraz simetrik yerler var. Aslında ara golü vurulmalıydım ben. Birbirine birleştirdim ki bu kerpiçin zıdarı bilinmesin. Ama Zavaskoy simetrikasında bunun erlik var. Arası bin kağıt maddikte bile olsa böyle. Biraz sağlık. Çekim günü yardımda gözlerdi sonra dözebilmedi. 2 sabah 8 gidecek. Ben de saat 5'e kimi 6 yarısında yapmışam. Daha durdum, burada da yarım sikir kalmıştı ve şimdi devam edeyim. Bugünden inşallah bu divarı kurtaracağız. Bu meyve arasını meyve artık sipariş vermişim. Ve bugün abone olacağım. Bir izleyicimiz yazmıştı ki ben sizin kanala yeni koşuldum, her şey eyalan, super bir ailenin işlediğini görürüm ve sual verir ki ben bir neferiz ailesini görürüm ve neye göre bu bütün günü gün hayatını, tarzını çekip görsebilirsiniz. Yani bir genç ailenin bir günde birbirine mehriban, necə iş görmeyeni, necə öz işini, imkanı olmayanda öz işini özü görmeyi, el-ele verip evini dikmeyi, hem de bizim kanalımız yemek kanalı olduğuna göre günlük resepler paylaşır. Yani məqsədimiz budur ki, bütün gənc ailələrə bir örnek kimi ki, yani insan istəsə her şeyi özü eləyə bilər. Yani öz evini pulu olmasa belə, usta getirmeye imkanı olmasa belə özü düzüb qoşa bilər. Mən də bunun var, heç bir neçədə öyrənməmişəm. Birinci zəfədir, yerdəki kafeli və bu kafelinin zəfədir. Yəni, həyatımda ömür boyu vurmamışım, birinci zəfədə vururum. İnternet var, o qədər sağ olsun usta kanalları var, öyrədirlər necə qoymaq lazımdır, necə altına palçıq yapmaq lazımdır, hər bir işin bir qaydası var. Ona görə də, yəni, ailə bir olsa, bir yumruq kimi olsa, ailə inkişaf edib böyüyür və o ailədə boşanmalar, narazı çıxılar, söz-söhbətlər heç vaxt olmaz və xoşbəxt yaşayarsınız. Biz başda işimizi görək. Yəni, onu bizim izləyicimizə bunu izah edəmək istəyirəm. Gündən sadəcə eləmişdim. Bəs bir yan gətirmədim. Nə üçün olmasın?
Dedim burada bunu kavulanda peynir yağı yiyemezsiniz. Hadi gitme ne vakit yapma ne peynir yağı yiyemezsiniz. Yeməkləri bizə bəxş edən Allahımıza çox şükür olsun. Süfrəmiz uğurumuz nə bərəkətli olsun. Allah bütün süfrələri bol eləsin. Biz bir süfrə səhər yeməyi paylaşmışdıq Azərbaycan stili. Ümumiyyətcə bütün dünyada belə səhər yeməkləri var. Şirin çörəklə belə belə deyək də dondurma kimi bir pastadır. Fərqli-fərqli səhər yeməkləri var, dünya üzrə. Azərbaycanlarda fərqli-fərqli. Biz bu günləri süfrəyə pendir, yağ, yəni bəzi şeylər qoymadıq. Sadəcə olaraq, dünyada mən buradan qalxana kimi bulka bişirib. Zeynli bulka, bir dəki Pavlova torta ilərdir, dostlar. Evimin, üzr istəyirəm, tövbəni kəsirəm. Evimin insanları həsiyyətini deyim ki, bizim uşaqlar da, üzvüstəyirəm yoldaşım da şirniyyət gördüsə, işinə gülür. Mən yalnız onu gülür. Ona görə bugün mən də soğuk deyildir. Yaxı işinə durmadım ki, bilirəm ki, bunu çox daha çox sevdirlər. Ona görə bu səhər yeməyini buna ayırır. Yəni, hər dəfə, hər həftədə bir dənə fərqli səhər yeməyi yeməyirik. Azərbaycan istəyir. Kənd yerində yağ pendirlə olur, şəhər yerində də yağ pendir olur, hər cür olur. O da baxır ailədə o insanların nə yiyib yeməməyinə. Bizdə biraz pendir şoru çox sevmir uşaqlar. İndi məcburən biraz vadə uyğunlaşdırılır. Həftədə bir dəfə istəyirik ki, belə Azərbaycan səhər yeməyi veriş çəkək. Yəni, resepləyəni də paylaşaq. Günlər günəyə baxın, bunların resepini hazırladı və sizə təqdim elədi. Bugünkü videomuz səhər yeməyi ilə bu qədər. Hər birinizi çox sevirik, hər biriniz bizim üçün dəyərlisiniz. Çox sağ olun, gözəl rəylərinizə görə. Hamıza təşəkkür edin. Çox sağ olun. İzrailin rəngili ilə, İzrailin rəngili xalamızı təşəkkür edin. Salamını göndərdim. Çox boş olduğunu telefon danışırsınız. Çox sağ ol, Allah razı etkirmək olsun. İngiliz dilində deyə bilməyəcəm, o Madriddən bir nəfər... Madriddən bir nəfər, Arazına doğru İspan, Madriddə İspan mı? İspanya... İspan bir həkim bizə dəngiliyir, ona çox təşəkkürümüzü bildirir. Amma çox təəssüf olsun ki, o başa düşməyəcək mən dediklərim. İndi Ramin alt yazını yayıdı, boyan orada montajlar. Yəni, hər birinizə minnətdarıq, həm hər birinizə çox sağ olun deyirik ki, bizi dəyərlə izləyirsiniz. Çox sağ olsunlar. Çox yerlərimizdə zənglər var, İrandan zənglər var. Hamınıza öz minnətdarım bildirim. Nə xoş mənə ki, sizin qəlbinizdə tat qurmuşuq, bir balaca da olsa. Biz artıq bir böyük bir ailəyik. 150 min abunə, 150 min ailə.
Bütün dünya hamımız, kaş ki bütün dünyada pisliklər yox olaydı, gözəlliklər baş qaldıraydı. İnsanlar hamısı bir-birinə can deyib can işləyirdi. Heç kim heç kimin paxıllığını çəkməyəydi, heç kim heç kim haqqında pis fikirləşməyəydi. O gün gəlsin artıq çatsın ki, insanlar bir-birinə qardaş, bacı, ana, ata olsunlar. Çox şükür Allah. Çox sağ olun dostlar. Yeni videolarda görüşmək ümidi ilə hələlik.